ekoloji terroru törədirlər. Ekologiya və təbiət sərvətləri Nazirliyi eləcə də bu yanda yaradılan komissiya, eləcə də siz İctimai Şura olaraq hansı işləri gördünüz? Hansı monitorinqləri keçirdisiz həyata? Ümumiyyətlə hansı beynəlxalq təşkilatlara müraciət olundu? Qeyri-hökumət təşkilatları tərəfindən ə müəttəli nazirlik tərəfindən və idarəti qurumlar üzrə mütəmadi olaraq monitorinqlər aparıldı və aparıldıqdan sonra əsas ə, dediyimiz kimi burada ağır metalların həcminin həddindən artıq çox olduğu görülür və bu da ə, ə, ətrafda olan həmin o mis molibdən yataqları var ki, Ermənistan tərəfdə xüsusilə də bunu göstərmək istərdim Oxçuçay vasitəsilə Araz çayına axıdılar çünki Kür Araz Azərbaycanın ən çox su ehtiyatını təmin edən əsas ə, su ehtiyatımızdır. Məs Oğçu çayının yaxınlığında Qafanda, Mismolibdən bir də Qacaranda Mismolibdən yataqlar var ki, həmin ə, demək olar ki dağ mədən tullantıları birbaşa ə, Oxçu çaya atı atılır ki və bu səbəbdən həmin Oxçu çay artıq ölü zonaya çevrilib və ölü zona adı ilə də qeyd olunur. Çünki Həmən ərazidə meşə örtüyüdə məhv olub, ə, yenə də çayın bio müxtəlifliyi məhv olub və bu səbəbdən ölü zona adlandırılıb. Və eyni zamanda oradan gələn ərazi qoşulan sulardan da aparılan tədqiqatlar istərdim deyim ki, burada demək olar ki, dəmirin miqdarı 4 dəfə artıq, mis molibdenin miqdarı 2 dəfə artıq və nikelin miqdarı isə 7 dəfə və hər monitorinqdə daha da artaraq gedir. Bu da insanların həmin içməli sudan istifadə etdikcə birbaşa zəhərlənməsinə, xəstəliklərin yaranmasına gedir ki, yəni bu çox ağır bir e, prosesdir, çox böyük bir təhlükədir insanlığın sağlamlığı üçün və bununla bağlı demək olar ki, beyinə haqq səviyyədə müraciətlər hazır olunub, e, təkliflər e, hazırlanıb, hamısı göndərilib aidiat üzrə ə, beynəlxalq səviyyədə və eyni zamanda onu da qeyd eləmək istərdim ki, Münxendə təhlükəsizlik konfransında iqlim dəyişikliyi platformasında cənab prezidentimiz də bununla bağlı öz fikirlərini bildirmişdir ki, su ehtiyatımız təhlükə altındadır. Məs o da qeyd etmişdir ki, çox ə, böyük bir ə, Nicə deyərlər, mənfi dezavantajdır ki, bizim sularımız o tərəfdən mənbəyini götürür və e, onlar bu qədər müraciətlərə baxmayaraq öz işlərinə davam edirlər və eyni zamanda çirkləndirməyə də davam edirlər. Yəni amma e, yəni hər hansı başqa bir ölkədə olsaydı, düşünürəm ki, Avropa olsun, istə, digər qurumlar daha tez reaksiya verərdilər, çünki ekoloji çir çirklənmə, ekoloji terror bu gün bütün dünya üçün təhlükədir və təbii ki beynəlxalq təşkilatlara biz 30 il müddətində müraciət elədik və heç bir nəticə olmadı. Nəticə axırda dəmir yumuruğundan oldu və təbii ki əgər onlar da bizim dediyimiz eləməsə bilər ki, dəmir yumruğu yenə də öz avtorluğunu <laughs> qoruyur. Təşəkkür edirəm Əsəd xanım, gəldiniz bizi e buğət informasiyaları ilə ağah elədiniz, minnətdaram sizə bu qədər işinizin nağasında bizə də vaxt tapırsınız. Bir də sağ olun və qeyd eləmək istəyirəm ki, gündəm Qaraqov verdişi bununla da yekunlaşdı. Sizcə BBC FM dinləməkdə, eləcə də bizi sosial şəbəkələrdə izləməkdə davam edin. Sağ olun, salamat qalın.